Əziz dostlar, əziz qonaqlar, bugün bizim üçün çox əlamətlər bir gündür. Azərbaycan xanımlarının, deyərdim ki, ən qeyrətlisi, ən istedadlısı Tahirə xanımın Ömrü Faiz Sevdası kitabının tərcüməsidir. Tahirə xanım uzun müddətdir bizim qəzetdə əməkdaşlıq edir, gözəl insan, gözəl xanım, gözəl yazardır. Onun hər bir şiirində doğrudan da adam oxuduqsa görürsən ki, çox böyük ustalıq, çox böyük məna, çox böyük fikir var. Ona görə də bugün bizim qəzetimizin kollektivi və Tahirə xanım özü məsləhət gördük ki, biz onun təqdimatını elə öz ofisimizdə keçirək. Gözəl olsun, az olsun, sambalı olsun. Onun yaradıcılığı haqqında nə deyir o? Kənddə böyüyüb, kənddə göz açıb, kəndin o bütün gözəlliklərin öz qəlbinə köçürüb, uzun illər orada yaşayıb, amma kiçik yaşlarından Tahirə Murad adlı adı ilə şeirləri qəzetlərdə, müxtəlif dərgilərdə çap olunub. Sonra isə onun öz işidir nə yazıb, Tahirə Həbibi adı ilə yazmağa, təxəllüsü ilə yazmağa yazıb, daha gözəl bir təxəllüs olur. Tahirə xanım haqqında onu tanıyanlar onu bilir ki, bu gözəl şair olmaqdan əvvəl gözəl bir insandır, gözəl bir xanımdır. Ona görə də kimin kürəyi təmizdir, kimin kürəyi elə, obu ilə, vətənlə çırpınırsa, onun yaradıcılığında da o hisslə qopur. Və mən elə bilirəm ki, Tahirə xanımın bu kitabı okuyucular tərəfindən çox gözəl qarşılanıb və bu gündə inanıram ki, onun biz kitabının işinə girişmişik və hamı onun haqqında xoş ürək sözü deməyə tələsir. Mən ilk əvvəl sözü bizim qəzetin yəni aparıcısı, bizim mavi Mehbarə Səfərliyə vermək istəyirəm. Mehbarə xanım ona görə ki, uzun illərdir və onunlar çin-çinə çalışır və öz də həm də onun yerlisidir. Ona görə onun deməyə ürək sözü başqalarından daha çoxdur. Buyurun, Mehbarə. Çox sağ olun, qədərəm, təşəkkür edirəm, sözünüzə görə. Birinci gələnləri salamlayıram, hamınız xoş gəlmişsiniz. İnşallah hər şey gözəl tədbirlərdə görüşək deyirəm. Tahirə xanım haqqında o qədər deyəndə sözlər var ki deməyə, yəni ki, bir kitabı deyəndə söz olar deməyə. Çox gözəl insandır Tahirə xanım. Şeirlərini həmişə izləyirəm, oxuyuram. Dəyərli xanımdır. Arzu edirəm ki, Tahirə xanımın kitablarının sayı bol olsun. Tahirə xanım yazsın, yaratsın, biz də onun şeirlərini oxuyaq və ümumiyyətlə, şeir elə bir şeydir ki, İndi bu saat hər kəs söz yanına düzüb nəsə şeir düzəltmək istəyir. Ancaq ki, Tahirə xanımda bu başqa cür alınır. Çox gözəl alınır. Mənim çox xoşum gəlir onun şeirlərindən. Və hamıya da məsləhət verirəm ki, bu gözəl kitabı ərsəyə gətirdiyinə görə hamı bunu oxusun və içindəki gözəl şeirlərdən desin. Düzü şeirlə çox geç tanış oldum kitabla. Gələk əvvəldən edə bilsəyəm şeirdən, heç olsa bir bətisi də əzbərdən deyə bilərdim. Şairin gözəl bir sözü var, yəqin ki, hamınız bilirsiniz. Nemətsə də gözəl şeir, şair olan qəm deyir. Ömrü ketir vadətlə, uğurlu bir saadətlə. Arxa ikinci sırasını deməyəcəm sizə, çünki bu söz Tahirə xanıma aid deyil. Tahirə xanımın saçlarında beyaz olsa da o illərin gətirdiyi beyazlardır. Onun saçı heç vaxtı ürəyi həmişə o qədər cavandı ki, yəqin ki, onun saçının ağırlığına dəlalət eləmir. Tahirə xanım, sizə arzumuzdur ki, daha da gözəl şeylərinizi görək, daha da gözəl kitablarınızın şahidi olaq ki, siz yolları hər şey gətirirsiniz. Çox sağ olun. Allah sizə həmişə işlərinizi uğur verməsin. Çox sağ olun. Əziz dostlar, Azərbaycan poeziyası çox güclü bir dəriyə bənzəyir. Bu dəriyə çoxlu çaylar axır, o çaylara çoxlu qulaqlar axır. Və mən elə bilirəm ki, bu bolluğun içində seçilmək, sayılmaq hər insanın məncə deyərlər, gücü qabiliyyəti deyil. Sərvar Hüseynoğlu yəqin ki, hamınız tanıyırsınız. Azərbaycan poeziyasında deyərəm ki, tanınan bir parlaq bir ulduzluğu mən bunu bu cürdə deyirəm, o yaddaşında qalsın. Ona görə ki, minlərlə şeir onun ələk süzgəcindən keçib gedir.
Azərbaycan Ədəbiyyat Qəzetinin şöbə müdürü, Xayirca şöbəsinin müdürü olmaq hər oğlun işi deyil ki, Sərvaz müəllimi seçiblər, sahiblər, o sahəyə rəhbər qoydular. Ona görə də o şeirə daha yaxşı qiymət verə bilir, o şeiri daha yaxşı öyrənə bilir, o şeiri daha yaxşı təhlil edə bilir. Bizim üçün çox xoşdur ki, bugünkü Tahirə xanımın tədbirində Sərvaz müəllimdə iştirak edir. Yenə deyirəm, bizim ədəbiyyatımızın ən güclü simalarından biridir və danışmaq üçün sözü bugün Sərvaz müəllimə verir. Bu mənim sizin tədbirləriniz çox da danış olacaq da, rəsmi və bədii tədbirlərinizə ikinci dəfə iştirakımdır və çox məlumdur. Deyim ki, hər hansı bir insan bir niyyət tutanda, səfərə çıxanda, bir yolculuq eləmək istəyəndə adətən müqəddəs kitabları açırlar və onu gözə yer açırlar ki, oxusunlar görək nəsə yaxud xeyir olmuş yaxacaq. Və mən də adətən tanış olmadığım, tam şəkildə bilmədiyim kitablar təqdim olunanda bu vaxt darlığı meydana çıxanda həmişə adətən kitabı bir yerdən açıram və baxıram, əgər onun bir səhvi, bir ki, o mənim gözümə satışım istəyəsi, mənim ruhuma yaxın gəlirsə, mənim harsa zövbünü oxşuqsa, artıq o kitab haqqında dərli bir münasibət gəlir. Və sizin təqdim elədiyiniz bu kitab da, qayda təqdimin kitabını mən açanda o bir dəfə gözümə satışa bir beyt oldu ki, o qədər qayğıya bələmişəm ki, çiçək qoxlamağa baxdım olmadı. Yəni, sonrası gəlir o baxdım olmadı, baxdım olmadı baxiyələri. Təbii ki, sonraki misallar çəkib gətirilir saxarınca. Ancaq bütöv şəkildə o qəfə mənim yadımda qaldı ki, bir qayıq keyiş, cəfa keyiş, Azərbaycan qadın, Azərbaycan qadın. Bu qədər qayıqlar içində o çiçək qoxlamağa, yəni qadın olaraq özün haqqı olan haqları yaşamaqdan daha çox, o vaxtının şeirə, poeziyyə çevirməsini özə də vaxt atması. Xüsusi hörmətə layiq bir məqamdır. Yəni, bu insan bu şehirlər üzərində çalışdığı anlarda heç olmasa, o doğma, çox kövrək, həzin, titrək duyğularla baş-başa qalır. Yəni, bu anların yerini başqa məqamlar da tuta bilər, cəmiyyətdə bilir ki, baş alıb gedən televiziya ekranlarda, radyodalarında, qəzet jurnal səhifələrində imzalarını sıx-sıx okuduğumuz adamlar tanıyırdı ki, bunlar hansı tanıyır, hansı məqamların evlatlardır, işləyirdir. Yəni, tarih bir insanın başqa bir tutakca qorunmaz səmtə də çəkib gətirərdi. Çox yaşlı Tahirə xanımın, tarih əbbinin o şeir dünyası, şeirə olan bağlılığı, o keçmişə olan bağlılığı, onun yaddaş dünyası, yaddaş saxlancı, onun poeziya şeirini gətirir və burada o öz yaşantılarını dönə-dönə gətirib çəkdirir. Kitablar çox xoşdur. Mənim yadıma gəlir, vaxtilə Məşəd Məhməd Fərzəliyev, sonra Keçəçoğlu Məhəmməd, Şəklər Əskər haqqında bir monoqrafiya üzərində çalışırdım və o vaxt mən okuyurdum ailələr xanəndələrin tarihini ki, bu xanəndələri bir-birinə seçən fərqləndirəm və xalq arasında yaşadan əsas dəyər nədən ibarətdir. Mən orada Məşəd Məhməd Fərzəliyevin bir xatirəsini okudum. Orada sual verirlər ki, ən yaxşı xanəndə zaman əmizə kimdir? O da düşünmədən belə bir yaxşı cavab verir ki, kimi ki, qonun qonşu, elə at, camahat, üç dəfə, dörd dəfə toyuna dəvət edir xanəndə kimi, onu dinləmək istəyirsə, ən yaxşı xanəndə elə onun özüdür. Mən bu baxımdan Dilmanı Tahirə Fəhəbinin bu kitabına yazılmış ön sözü verək deyəndə, oxuyanda, onu qarşı olanda gördüm ki, orada. Deməli, ön söz müəllifi bir neçə misallara istinad edir və orada bir məraqlı məqam vardır ki, internet saytlarında, resurslarında və başqa məkanlarda olan oxucu münasibətləri var idi. Ki, oxucu münasibətləri ünvanlayıblar öz düşüncələrini ki, sizin şeyləri oxuyanda hissim təzələndi, mənim çox var idi elədir. Və yaxud sizin şeirlər mənim yadıma bizim dağ çaylarının, bulaqlarının səsini, əzəmini yadıma saldı. Başqa birisi yazır ki, mən bu şeirlərlə yaşadım. Başqa birisi yazır ki, bu şeirlər elə bilmək ki, mənim tarihimin, ömrümün bir parçasıdır. Və maraqlıdır ki, böyük Rus sənətkarı, tənqidçisi, dünya ədəbi tənqidinin banilərindən hesab olunan. Berlinski də yazırdı ki, əgər hər hansı bir bədii mətndə, ədəbi əsərdə sənin taleyinin, yəni oxucu taleyinin bir parçası, bir hissəsi öz əksini tapmayıbsa, orada sənin taleyindən, mümkündən, gülündən nəsə yoxdursa, bu əsər sənin yadında qalmayacaq və səndə yaşamayacaq. Bu mənada tarih həddin şiirlər o mənada baxımlıdır ki, oxunaqlı və yadda qalandır ki, bu şiirlərdə hər bir Azərbaycan insanına, Azərbaycan qadına, anasına xas olan, gündəlik həyatda üzləşdiyi, gündəlik həyatda yaşadığı anlar
öz əksini tapıb və bu anlarda bizim hər birimizə yaxşı tanış olduğuna görə bu şeylərin təmiz havası, baş havası deməli bizimlə qalır. Yaradıcılıq çox problemli bir məsələdir. Bura hər əlin öz baxışı var. Biri dünya ədəbiyyatı meyarlarından baxır, biri elat cəmaat meyarlarından baxır, biri ağız ədəbiyyatı, biri aşıq ədəbiyyatı. Yəni, hər kəsin öz baxışları var. Ancaq bu baxışların içərisində yeganə bir təqdət var ki, kimin yazdıqları daha çox yadda qalırsa, daha çox əzbərlənirsə, oxursa və ağızdan ağızda dildən belə keçirsə, bu yaradıcı insanda və sənin səhirlərdə, həmin misralarda eldən elə kürkür, dodaqlandırlar. Deməli, qəlbinin titrəyişi, ruhun böyük üçün. Və mən inanıram ki, bu şiirlərdə də Tahir xanım, bu Tahirə Hərbinin, Tahirənin bu şiirlərində deməli, Hərbinin tərbi yəqin ki, faiz olduğuna görə ona gələcək yollarında, həyat yollarında, o həyat ağrılarına, həyat sınıflıqlarına, könül tırıqlarına təbib olan bir tərbidir. Təbirlik meydana gələcək və mən bu yolda ona qafiyyələşəm bu adlar silsiləsində, uğurlu razılığına və onun silmasında mənim Azərbaycan qadınının bir silsiləsində görürüm ki, bu qadının dünyasında çox təbirlidir. Və bu tədbirin də yerə gəlmişdir ki, yaxşı cəhətində deyim ki, adətən kişilər, biz kişilər çox qəliz adamlar oluruq və adətən qadınları görəndə ona qadın silmasında baxdır, kəvi qadın. Ancaq gələ ki, belə tədbirlər keçirilir, o qadınlar bizimlə təməsdə olur. Artıq o qadınlar bizə bacıya dönür, anıya bacıya dönür, ən əziz aləmizin üzrünə dönür və artıq o baxışlar dəyişir. Biz onlarla bir arkadaş kimi, qardaş kimi, sənət dostu kimi, iş yoldaşı kimi görüşürük və doğmalaşırıq. Və bu baxımdan da elə sizin bu tədbirlərə də məyumatlar bilirəm ki, bəlkə də hansı bir pləkəndən keçəndəsə başqa bir qeybiyacı baxışdan baxış keçdiyimiz insanlar burada artıq bizim başlıqlarımıza görüb, baxıb görürəm ki, kənarda qorubu görünən adamda burada nə qədər səhərinin əsasında hər birinizi sanırım ilə xoş və bir yaxşıqlıqla. Sağ olun. Şəhərbaz Nəlim, ədəbiyyatımız haqqında çox geniş danışdı və mən elə biləm ki, bugün Tahirə xanım üçün də fərq olar ki, onun məclisində Şəhərbaz Nəlim kimi gözəl bir insan çox eləmdir. Mən ömrüm faiz sevdası, mən qadınlara faiz yaraşdırmırım. Mən onlar mənim üçün həmişə yazdılar. Hələ elə ömrün bu sayədə sən mənə ruhu keçibsən. Əziz dostlar, bilirsiniz ki, bizim qəziyyət həqiqətən elə ədəbiyyat qəziyyətidir. Bizim Sərbaz Gelin qəziyyətinə çatmasa da biraz ondan aşağı səviyyədə dayanır. Amma onu demək istəyirəm ki, bizim əməkdaşlarımız daha çoxlu və daha rəngarəndir. Bizim doğma Naxçıvanımızdan bir dənə bizim müxbirimiz var, Süleyman Rızazadə. Süleyman müəllim hamımızın tanıdığı ilk müəllim üstü var, Badamlı. Bu Badamlı kəndindəndir, özü müəllimmiş ki, uzun müddət. El aqsaqqalıdır. Onun artıq təkcə Naxçıvanda yox, səs sədası Türkiyədən, İrandan, nə bilim, çox yerlərdən gəlir. Bunu o öz qabiliyyəti ilə, öz istedadı ilə qazanır və hamınıza bəyan edirəm ki, ikinci gün Süleyman Rızazadənin ulu öndərimiz Heydər Əliyevə həsr elədiyi böyük bir almanaxın Yalçılar İtifarına təqdimatı keçiriləcək. Mən elə biləm, hamınız birlikdə orada iştirak edəcəyik və gözəl bir tədbir alınacaq. Onu deyim ki, Süleyman müəllim söz sərrafıdır. Təkcə şeir yazmaqla kifayətlənmir, həm də o şeirləri deməyi bacarır. Yəni, toylarımızı, məclislərimizi apara bilir. Və yenə deyirəm, onu təkcə Naxçıvanda yox, Bakıda da, Respublikamızın rayonlarında da onu gözəl tanıyırlar və məclislərin bəzəyini çevirir. Amma onun şeirlərinin yaxından tanış olanda görürsən ki, həqiqətən də orada bir sevgi, məhəbbət, yurt təsirəti, necə deyim, biraz ayrılıq var. Və Süleyman müəllim həmişə şən olsa da onun şeirlərində bir qəmginlik, onun şeirlərində bir duyğular var ki, o bizim həmişə qəlbimizi diqqətə gətirir. İndi isə sözü verək Süleyman müəllimə, o ürək sözlərini desin. Buyur Süleyman. Mən bütün məclis iştirakçılarını məhz bu məclisdə iştirak edəcilərinə görə təbrik edirəm. Tahirə Həbibi
inanırsınız ki, müasir qələm sahibləri içərisində onun xüsusi dəsti xəddi olan bir xadidir. Bu, doğrudan da ruha da görür. Azərbaycan xadimlər, bugünkü müasir ədəbiyyatımızın bir gözəl o nümayəndəsi olur. Hər adama nəsib olur. Hər adama nəsib olur. Bu, Tahirə xanıma nəsib olur. Odur ki, mən bu məclis iştirakçıları ilə bərabər Tahirə xanımı halyetli qadına şəxsə təbrik edir. Mən arzulayıram ki, Ulu Tanrı onun qələminə daha da bundan da güclü qüdrət versin. Tahirə xanımın adı bizim Azərbaycan poeziyasının zirvələrindən yazsın səsi. Qoy onun ifadələri, onun şeyləri bizim mənəvi dünyamızın o dev sıralarına çevrilsin. Həmişə kim, hansı sahədə nə fikir ilə sürürsə, nə yazırsa, Tahirə xanımdan bir mənbə kimi, bir deviz kimi istifadə edəsin. Tahirə xanım Azərbaycan ədəbiyyatının çox gözəl janrları var, çox gözəl şəkilləri var. O şəkillərin çoxunda, o janrların çoxunda qələmlisin. Və o poetik figurlardan, poetik ifadələrdən ustalıqla istifadə eləməyi bacarır. Bu, Tahirə xanımın sənətkarlıq dünyasıdır, sənətkarlıq aləmidir ki, doğrudan da Tahirə xanım öz sənətinə bağlılığını, vurğunluğunu bax, məhz o yazılarında göstərir. Hələ o yazıda yaxşı söz deyib, pis söz deyib, bu dursun kənarda. Azərbaycan poeziyasının o figurları ki var, onlara düzgün istifadə, düzgün rəyyət edib, onlardan düzgün istifadə edibsə, demək, Tahirə xanım Azərbaycan ədəbiyyat şünaslığını, Azərbaycan ədəbiyyatı nəzəriyyəsini çox gözəl bilir. Demək, bu çox gözəl ədəbiyyat müəllimidir, çox gözəl filan. İkinci, elə Tahirə xanımın kitabına belə baxanda doğrudan da Tahirə xanım hiss edirsən ki, Tahirə xanım sənətinin sənətkarı adamdır. Uzun illərin yuxusuzluğunun bəhrəsi olan bu kitabı görürsünüz necə nəfis tərtib edir. Bəzi adam var ki, Tahirə ümumiyyətlə bu ümumi ifadə olaraq bəzi adamlar ifadəsini mən işlədirəm. Biz 20 şeir oradan buradan hansı təsirlərlənsə hazırlayır, dəftər kimi qatlayır, iki sancağını çıxardır, bir şeirim çıxıb. Cəmi baxırsan görürsün. Bulaq nə çox şeirə bu şeirdə, bir cildə. Şeir budur, şeir kitabı da bax, mən arzu edərdim ki, o söz adamları, söz sənətkarları, o iqtisadiyyatın kölgəsində yatmasınlar, biraz artıq xərç çəksinlər. Amma kitab məşhur etdirsinlər. Kitab məşhur etdirsinlər. Bulaqdan hazır olmasın. Belə. Tahirə xanım, bir daha sizə yaradıcılıq yollarında uzun ömür, can sağlığı arzulayıram. Sizin o şeylərinizdən nümunələr demək daha xoş olardı, daha gözəl olardı. Mən məclisimizi auditoriyaya çevirmək istəmirəm. Hələ məclisdə sözü olan yoldaşlar çoxdur. Onlar da istəmirəm. Bir şeydir. Bir şeydir. Özümün şeydir. Özümün şeydir. Süleyman Məlum həmişə mikrofona yaxınlaşanda hamı o çəpi vurur ki, Süleyman Məlum mikrofonu götürdü, nəsə bir şey edəcək. İndi söz vermişdim ki, deməyəm. Amma yenə olmadı. Yenə məndən bir şey xahiş edəcək. Sənin məhəbbətin bir uca zirvə. Mən isə altınız, olsam nə edərsən? Vaxtında açılan sənsiz bir güləm.
bəs vaxtı, nədəsi, solsam nə eləsin? Qaşlarım çatılıb gözsüzüləndə, nikbin danışanda, nikbin güləndə, sevdiyin qəlbindən odam keçəndə, hər şey yüzünə desəm nə eləsin? Taliyin əmridir, mən düşsəm xəstə, yatsam illər boyu, mən üzü üstə, qədəm tutursam, mən ayaq üstə. Qapı nə dərmanı, gəlsəm nə eləsin? Badamış Leyman Rıza Zadəyəm. Demirəm alim mən, axı fəhləyəm. Sənə borcun varsa, bəlkə ödəyəm. Borcuna bu canı, versən nə eləsin? Məclisimizdə Ziba xanım iştirak edir. Ziba xanım həqiqətən də Azərbaycanın digərdən ən gözəl muğam ustalarından biridir. Və o, hər oxuduğu mahnını ilk dəfə olur mənə kesinlikdir. Mən onu yolçuluqda tanımışam. Gözəl insandır, gözəl müğənnidir, hamımızın dostudur. Bugün onu inanıram ki, məclisimizi daha da şənləndirəcək və öz gözəl musiqisi ilə hamının ürəyini fəth edəcək. O istəyir Qarabağlı olsun, istəyir Şirvanlı, istəyir Bakılı, hamısı zonada olsa da onun mahnıları hamının ürəyini fəth edir. Buyur, Ziba. Təşəkkür edirəm sizə, əziz müəllim. Bu günləri biz bura Gözəl xanım Tahirə Həbibinin gözəl kitabını təqdimatına yığışmışıq. Mən Həbibə xanımı öz kitab təqdimatında tanımışam. Gözəl xanımdır, dəyərli ədəbiyyat müəlliməmizdir, universitetin müəlliməsi işləyir, evimdə olubdur, yubileyimə gəlib, mən təbrik edib və bu günləri mən boğazım ağrısa da, xəstə olsam da, bugün Həbibə xanımın bu təqdimatına gəlməsəydim özümə, bunu borçlu sayardım özümü. Həbibə xanım dəyərli sənətkardır, dəyərli şairdir. Tahirə xanım, bağışlayıb istəyirəm, Həbibi. Tahirə xanım Həbibi, mənim qardaşımdan da Həbibdir. Ona görə siz Həbibi deyirəm. Tahirə xanım Həbibi gözəl şairəmizdir. Ona görə mən öz şiirimi, Əziz Musa müəllim bizi mən təqdim edəndə şair olduğumu demədi. Ancaq mən özümə uzun vaxtda şair demirdim, yazırdım. Biz Türkiyəyə qastrol səfərinə gedəndə ilk öncə bizi Aygün xanımı bizə ora dəvət elədi. Bir yerdə yolçuluğumuz oldu. Və mən Aygün xanımın da bu yaxınlarda ad günü münasibətilə ona bir şiir yazdım. Sonra da ad günü, deməli bizim başlangıcımızın təməlini qoyduğuna görə Aygün xanımın da şiirini burada oxusam, yəqin ki, məni üzrlü sayarsınız. Çünki o bizi tanış edib, amma ilk öncə yaxşı insanlara yazdığım, sevirəm həyatda yaxşı insanların mən şiirimi Tahirə xanıma oxumaq istəyirəm. Köçüb gedəcəyəm mən bu dünyadan, nə yaza bilərəm, nə də yarada. Qəlbimi qıranlar peşiman olar, rəhmət oxuyarlar mənə arada. Olmadı kiminsə qəlbini qıram, ya da ki bir kəsin xətrinə dəyəm. Olarsa bax məndə inciyən küsən, içimdən odlanıb gərək göynəyəm. Mənim xasiyyətim yol verməz buna, küstürəm özümdən, mən də bir kəsi. Mehriban güləriz görmək istərəm. Hər gözəl dövranda, bu gözəl dövranda çünki hər kəsi. Sevirəm həyatda yaxşıları mən, paxıl insanlardan küsüb gedərəm. Yaxşı insanların sıxıb əlini, pislərin əlindən üzüb gedərəm. Qoy bilsin insanlar mənə həyatda, kimlər həyan olur, kimlər sirdaşdır. Şair Mayıs Təmkin, Salman, Güləli, Tahirə, mənim üçün etibarlı yoldaşdır. Adını çəkdiyim vəfalı dostlar, dostluq bağçasında vardı dünyada. Bu həyat bir yolluq gözdən düşərdi. Yaxşı ki, həyatda yaxşılar vardır. Yaxşı ki, yaxşılar vardır dünyada. Tahirə xanım.
Gülüşündə dünya gülür, canlanır. Dərdin özü ümid ilə dallanır. Muğamında dərd əriyir, dərd yanır. Oxu Ziba, səsin dərdə təsəlli. Görün səni yaşasa yüzəlli. Görün səni yaşasa yüzəlli. Belə ey gül, hansı bağın sən gülür əsasən. Söyle ey gül, hansı bağın sen gülür nası sayan. Hansı gülzar beştin, sergisen tubası sen. Açma zülfün etirle, bihuş edersen alemi. Açma zülfün ətirlə, bir huş edərsən aləmi. Çünki sən dəşti xətanın əmbəri sarasısan. Ay aman, ay aman, dolanırıq xeyli vaxtdır səndə yenə.
Qəzetimizin fəallı, tədbirlərimizin aparıcılarından biri, gözəl təşkilatçı, bütün məclislərin bəzəyi Aygün xanımda iştirak edir. Söz Aygün xanımda. Sağ olun. Hörmətli Bu bizim ikinci bir kitab təqdimatıdır. İnci burada keçir. İlk öncə biz burada Tahirə xanım, nə deyə bilərəm sizin haqqınızda? Kitaba baxdım, yəni adı ilə bərabər Ömrün Payı Sevdası. Çox gözəl bir yəni, kitabın adını seçmişsiniz. Hə, çox gözəl. Və burada müxtəlif çox danışırlar, yəni çox danışmaq istəmirəm. Müxtəlif janralarda olan, sizə ana haqqında, vətən haqqında, şəhidlərimiz haqqında, müxtəlif yəni, janralar haqqında yazmışsınız. Belə bir şeyinizi də qaraqlayan da okudum. Atasız, anasız dünya. Qısaca bir həndi okumaq istəyirəm. Mənim anam. Üzün nurlu mələk idi, mənim anam. Köksündəki ürək idi, mənim anam. Dərdə əlac gərək idi, mənim anam. Bilməm, kimdən küsdü, anam, məzarlığa gördü, anam. Mənim çox aşağısı elməz təbim, bu da görünür ki, siz, yəni, qeysər anaya, anasız, atasız dünya deyib, anaya, ataya qarşı, yəni, öz hislərinizi çox gözəlləyib. Mən sizə bunlar arzulayım. Yenə geçən dərəfə bir təqdimatlardır söylədiyim kimi, bu sizin Tahirəxan təqdimimiz deyil, bu bizim kollektiv olurdu. Və sağ olsun bizim rəhbərə, İlham Keçməsi qəzetinin baş redaktoru Əzim Əlinə ki, ətrafında belə bir insanları, ziyalı xanımları yəni, cəmləşdirə bilir. Belə bir kollektivdə sizin kimi xanımlar, yəni bizlə bərabər çalışırsınız. Və sizin adınız biz üçün çox şərəflidir ki, yəni başqa, yəni ziyalı müəllim adamısınız, yəni çalışırsınız, kollektivizm, yəni bu da bizə bir ilməkdir, yəni təbrik edirəm. Bu sizin ilk, yəni axırıncı yox, axarıncı olsun, daha da böyük bir uğurlar. Səsiniz nəinki tək bizim Azərbaycanda, eləcə də, yəni qardaş Türkiyəmizdə okunursun, İraqda və başqa digər ölkələrdə, yəni Avropa ölkələrinin səsiniz gəlsin. Sizə uğurlar arzulayıram. Sağ olun. Sağ olun. Rəsmiyyə xanımın imzası çox qəzetlərdə, jurnallarda, saatlərdə gedir. İstedadlı jurnalistdir, onun qələmi çox ikidir. Yorulmadan yazır, onu deyərəm ki, ən zəhmətkeş bir jurnalistdir və bizim qəzetlərə işləyir, gözəl təşkilatçıdır, işlərimizə yaxından kömək edir. Və bugün mən elə bilirəm ki, Tahirə xanımın kitabı haqqında onun deməyə çoxu söz var. Mən elə biləm ki, o da ürək sözlərini bugün deyəcək. Buyur, Rəsmiyyə xanım. Çox sağ olun, Əzim əlim. Mən burada bütün ziyalıları daha doğrusu təbrik edirəm. Bax, bura yarışmamıza görə, Tahirə xanımına görə. Bildiyimiz kimi, böyük xalqların böyük ədəbiyyatı olur. Məhz bu söz bəlkə də elə bizim üçün yazılıb, bizim xalqımız üçün yazılıb ki, biz öndə gedən xalqlardan ki, ədəbiyyatımızı yaşadırıq. Bugün biz bildiyimiz kimi Tahirə xanımın, kübar, gözəl xanım, şairə xanım, Tahirə xanımın məclisinə yığılmışıq. Bir neçə kitabın bildiyimiz kimi müəllifidir. Bugün də onun növbəti kitabı işığızı görür. Ömrün payı sevdası. Çox nəfis tərtibatda çıxan bir kitabdır. Buna görə sizə təşəkkür edirik, əməyinizə görə, könlünüzə görə təşəkkür edirik. Bu kitab mən bugün hədiyə verməndə Tahirə xanım tərəfdən nəzər keçirdim. Və burada ata, ana haqqında ən çox duyğulu sözlər yazılır. Bu da yəqin Tahirə xanımın duyğusal anlarını beynindən bu ürəyinə köçürdü. Ürəyindən də qələmə süzülür, qələmdən də misralara köçürdü. Mən bugün istərdim ki, bax, burada bir şeiri burada nəzərdən keçirdim, onu deyərdim, əgər mümkünsə. Tamam.
Nasıl oldu? Atam bu dünyadan köşkliyim. Üz tutup göylere üsyan eyledim. Atam bu dünyadan köşkliyim. Dözmeyip amansız ağrı acıya ölüm şerbetini içtiği gibi üst tutup göylere feryat eyledim. Yalvarıp Allah'a imdad eyledim. Yok mu geri dönüş, nicat? Söyledim. Felek kefenini piştiği gibi üzüldü atamdan bir yollu elim. Bu acı habere yığıştı elim. Ağı, bayatıyla açıldı dilim. Matem kârbanını geçtiği gün. Akşuna aldı atamı torba. Üste yorgan septi, gardan ağ abba. Feryatla darlara saldım ses, sura. Yetimlik adıma geçtiği gün. Ayrılığı salan ölüme nelet. Tahret diləsin Allah'tan rəhmət. Doğuşarıq, yerin olmazsa cənnət. Rəbbim günahlardan keçdik. Yasin dəyişən, apam olaraq rəhmət olsun. Ruhu bədənimdən çıxıb dolanır. Anasız atılmış uşaq dinlər, elə bil qırılıb, qorum qaldım. Sanki puç oldu bütün arzular, hətta yan görmüş doğu övladım. Gəl ümit çırağım, canım gəl anam, gəl məni bağrına basıb qucaqla, əvvəlki görkəmdə görün, gül anam, yedi füsalına, doyunca ağlar. Sənsiz küskün qəhri balan ağlayır. Ağlayır qəlbində sonsuz intizar. Anasızlıq dərdi onu dağlayır. Təkcə xatirələr qalır yadigar. Sellənmə gözyaşım, daha nə fayda? Gül üzünü gülzarın qaydan deyil. Əzəldən belədir bir vəfa dünya. Kimsə yatan bəxti oyadan deyil. Gül üzünü gülzarın qaydan deyil, gülzü gülzarın, qaydan deyil. Sensiz ama ay ana, könlüm ağlayır.
işlediğimiz, üzünü ilk defa ben görüyorum, Abdül İslam'da meclisimizde iştirak edeyim, Nermeker şairdi, diğer senemde fotoğraftır ben öyle bilirim. Güzel insandı, ben fakir edeyim ki bizim meclisimizde böyle güzel insanlar da gelir, meclisimiz hemşe birbirinden daha da maraklı geçir ve bugün onu bir daha eşitmek, onun sözünü dinlemek hamımız için fakir olur. Buyurun. Çok sağ olun. Minnettarım bana söz verdiğiniz için. Yani bu söz meclisi, söz adamı sözün işine yakışıpsa dinlemek medeniyeti en yüksek medeniyeti. Şahsen ben valla kimlere göreyse oturarım. O şiir deyilende danışan insan var ya, benim deyilen en katı düşmanım. Axı sen danışırsan, sen ben sana kulağı asıram, dinleyirəm. Sözden söhbət gelir burada. Niye ki sakisi olmasın? Rəhmət İslamıza yaxdı mənim bir malum okuyur, deyir, Yaponiyadaydım. Muğam okuyuram, deyir. Gördüm ki, Yaponlar ağlayır. Mikrofonsuz, tam mikrofonsuz okuyurum deyir. Haradasa deyir bir 600 dəfə rizal. Dəhşətə gəldim ki, cəmaat niyə ağlayır axı bu yapım, mənim dilimi bilmir. Mikrofonsuz 600 dəfə gör, necə dinləyir? Nəsə deyir, tərcüməçi mənə işarə elədi ki, çevirik arxaya bax. Çevirdim, gördüm ki deyir, mən oxuduqca arxada tərcümə getirmiş. Yəni tərcümə ilə diqqətə bax, sözün qüvvətinə bax, işinə bax. Ona görə də üzr istəyirəm, heç kim inciməsin. Yəni mən kişilərə, qardaş kimi, xanımlara, bacım kimi deyirəm ki, dinləmək ən böyük mədəniyyətdir. Kimsə söz deyirsə, onun sözünə müdaxilə etmək lazım deyil. Heç kim söz, bura söz adamı yığışıbsa, heç kim sözə aciz deyil. Yəni kimsə fikrə müdaxilə edəndə o insanın fikrini qırırsa. Qoymursan tamamlara. Sən mənim gözəl bir söz dedin. Doğrudan o, yəni şair həssaslığı odur ki, şair ən bir bərbat yerdə gözəlliyi axtarır. Üzr istəyirəm, o məclisdən uzaq deyir, yayın istisidir. Min dəfə üzr istəyirəm ifadəyə görə. Maşın vurub bir iti yolun ortasında, yəni üfunətdən yaxın durma olmur. Hamı burnunu tutur, keçir, bir nəfər gəlir durur itin başının üstündə. Deyir, Bəxtəvərin görür, nə gözəl dişləri var. Görün, üfunətin içində də gözəllik gəzir. Şair budur, gözəllik aşığı budur. Yəni, mətləbdən çox kənarlaşmayaq, indi gəlirəm mətləbim üstünə. Tarix xanımdan, yəni bizim sonradan tapışmağımız tam təsadüf nəticəsində oldu ki, yəni, var olsun bu Facebook-u yaradanlar. Tarif Hanım yadınızdadır biz, sənət vermişdik gənc çağlarımızda. O vaxtı elə söhbətimiz oldu, ondan sonra etkili dilimizi. Taylayı ilə gətirdi ki, mən təhsilimi Karkovda davam etdirmə məcburiyyətində qaldım. Və çox olmaz bir, 4-5 ayın söhbətidir. Yəni, görüb ancaq familiyaya çaşdırdı mənə. Və dostluq göndərdim. Sonra birbirimizi tanıdıq. Deməli, həmin gənclik bir vaxt ilə eyni bir ali məktəbə sənət verdiyimiz insanlar neçə illərdən sonra birbirimizi tapdıq. Və müxəmmədə olaraq, onu deyim ki, Tarix Hanım çox məhsuldar işləyir. Zənn edirəm ki, hər gün olmasa bir şeir yazır. Belə məhsuldar işləyir. Maşallah deyirəm, pis gözlərdən uzaq olsun deyirəm. Gəlirəm də yazır. Yəni, onun o səbkilər böyükdür. Mən də kitab haqqında fikrimi deyəcəm, danışacaq. Yəni, mən əsas danışam Tahirə xanımın şəxsiyyəti haqqında, mənliyi haqqında. Necə səmimi, sadə, o tələbəlik illərində onu mən görmüşdüm. O insan dəyişmədi. Ancaq şükürlər olsun ki, nə qədər gənclərimiz onun sayəsində yetişir.
həyata vəsiqə alırlar. Tahirə xanım çox güclü, səriştəli pedagogdur. Və nə yaxşı ki, şairlərin sınasına bir şairimiz də əlavə olunur. Ləyaqətli, layiqli, alan zəhməti ilə, yaradıcılığı ilə, sözünün işığı ilə, yüzü ilə. Yəni, Tahirə xanımın hamı qeyd elədi kitabı barədə Ömrüm Payız Sevdası. Kitabın redaktoru Profesör Rüfət Hüseynzadədir. Yəni, kitab haqqında, Tahirə xanım haqqında çox gözəl fikirlər söyləyir. 289 səhvəli kitabın 15 bölməsi var. Yəni, burada hamısını oxuya da bilərəm. Mənim sevgi dünyam, taleydən narazılıq. Mən bura gələndə kövrəldim və artıq heç o biri hissələrin adını çəkmirəm. Allah qəni-qəni rəhmət eləsin, dahi şairimiz Bəxtər və Hafizədə gənc illər çağlarında ona şeirlər oxuyardım hərdən. Elə hər dəfə mənə deyir ki, ay abil, yaxşı deyə bu bədminlikdən biraz çox bədmin yazırsan, utanırdım söz deməyə. Günlərin bir günü ürəkləndim, yenə dedi ki, yaxşı da ancaq çox bədmin. Dedim, Bəxtər müəllim, aşıq gördüyünü çağırar da. İndi olmasın, əlim vurdu kəmini, düz deyirsən. Yəni bu, taleydən narazılıq bölməsi də təsadüfi yazılmıyor. İnsan şair həyatı, deməli, şairin tanımaq üçün onun kitabını oxumağına bəs edir ki, o insanın həyatı sənin gözün qarşısında canlansın. Yəni, burada əksəriyyətin dərinini tanımasam, doktorun simalardır, hamısına böyük hörmətim var, gözəl qələm sahibləridir. Yəni, Aygün xanımın səsi Türkiyədən gəlir, yəni ki, burada da rəhbərlik Əziz müəllim üzərinə düşüb, Rəsmiyyə xanım növbəti tədbirlərində tanışandıq. Çox gözəl təəssürat bağışladı mənə, mədəniyyəti ilə, insanlığı ilə, yəni, səmimiyyəti ilə. Yəni, çox danışmaq olar Tahirə xanımla, onun yazılığına. Kitabı vərəqlədim. Kitabı vərəqlədim. Bilmədim ki, hansı şeyi qoyub, hansını oxuyasam. Hamısı oxunaqlıdır, hamısı gözəldir. Və onun bir şeirini istədim ki, sizlərin diqqətə çatdıram. Bir vaxt əsən dəli külək söndürdü odu, ocağı qəm hücum çəkdi dünyama virən qoydu künc ucağı Sıcalandı isti aşa, nələr gəlmədi ki başa? Dönüş qəlblər döndü daşa. Qapı var idi qoçanı. Yaşamaq mənə ağır gəlir. Köksüm ürəyə dar gəlir. Tahirə, ay Tahirə, hava dar gəlir. Açıb anam qucağını, açıb anam qucağını. Mən bir daha özür istəyirəm, o çıxışımın sonunda qeyd edeyim ki, yəni özür istəyirəm, biraz uzun süre oldu. Yəni keçən həftə, yəni 5-ci günü Space Radiosunda bir saatlıq canlı qonaq idim mən. Orada bir neçə aktual mövzu haqqında şeirlərini dedim. Yəni, orada qeyd edədim ki, əsas bu qəzetlərin üzərinə məsuliyyət düşür, yəni mətbuat yayının üzərinə məsuliyyət düşür ki, istedadsız onsuz da yol tapacaq. Harada gəldi, çıxış deyəcək, kitablar da olacaq, ancaq dəyərli insanlara, həqiqi şairlərə, həqiqi yaradıcı insanlara həmişə yol açaq. Onlara arxa olaq. Yəni, deyir, orada verilişdə bir şeyimi deyirəm, ondan bir bənd deyəcəm ki, yəni deyir, yovşandan sonra dovşan, dovşandan sonra kovşan, yazanlara əl çalıb şair adı qoydular,
Nəsimi tək şairin dərsini soğudur. Məclisimizdə gözəl bir xanım iştirak edir, Zərifa xanım, Zərifa. Yaşıldar deyil. Türkiyə-Azərbaycan arasında bir körpü yaradır. Böyük işlər görür, həqiqətən də Azərbaycanı Türkiyədə, Türkiyəni Azərbaycanda tanıdır. Allah onun canı sağ eləsin. Onun yanında onun gözəl bir balası da oturur, Ayan xanım. Onun mən həmişə arzulamışam ki, o gələcəyin gözəl bir rəqqasəsi olacaq, gözəl bir müvəllisi olacaq, konservatoriya olsun. Musiqi şünası olacaq. Mən bilirəm də o qanəliyi. Mən hər ikisinə birlikdə söz vermək istəyirəm. Tahirə xanımın kitabı haqqında, həm də özləri haqqında bir neçə kəlmə də olaraq dedik. Buyurun. Çox sağ olun, teşəkkür edirəm. Mən həqiqətən hazırmışım partiyonun üçün. Üzürlə sayın, birincisi bunu deyim ki, dünən akşamdan elə əziz müəllim mənə müraciət edəndə ki, gəl, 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 elə çağırır, vaxtım oldu. Amma təsadüfdən gəldim və yoxladığım vaxtım məni çox maraqlandıran, çox duyğulandıran bir nöqtə gəldi. Mənim onun xalq müəlliməsi Şərəf Xanov dəni və siz müəlliməsiniz. Biz müəllimlər ailəsi olduğumuz üçün heç kitabı vərəqləmədən mən sizi oxudum. Mən bunu deyə bilərəm, çünki həm bir professor ailəsində, həm bir akademik ailəsində seramik kitablara böyük olur. Onlar həm şeiriyyata, həm şeirə, həm yazara, həm kitab dedikdə elə bil ki, kitabı daxilən oxusunlar. Oxuyan üstdən keçirik, amma dərk edə bilmirik bunları. Dərk edib etmək qabiliyyəti hər adamda olur. Amma oxudum bəzilərinə, baxdım, Tahirə xanım, sizə uğurlar. Çox-çox uğurlar, irəli, necə deyir, hər daim getdiyimiz yoldur. Amma təbii ki, qızlarımız oxudur, orada itkimiz də var, orada sevgimiz də var, orada bəlkə gələcək üçün bir tədbirlərimiz də var. Amma önəmli olan bir şey var, sizin qəlbinizdə. Qoy qəlciniz həmişə şadlıqlar, şadlıqlar üçün, xoş sözlər üçün çıxmasın. Mən bunu arzulam, bunu bütün burada bizim kollektivə, tanıdığım bütün qızlarımıza, hər bir kəsə bunu arzulam. Azərbaycan xanımlarının üzündəki cöhrəsiz olmasın, gülüşü əskik olmasın, qələmləri daimi olsun, hər sahədə bizi müdafiə edə bilsin. Çünki biz Azərbaycanlıyız. Aya xan. Qaydan. Qaydan. Mən təbrik edirəm sizi. Bu məclislərdə çox az iştirak edirəm. Çünki oxumaq məqsədində olduğum üçün, dərslərdə olduğum üçün və tədbirlərə gəlib düşürəm. Amma gəldiyimdə hər kəsin uğurunu görürəm, şad oluram. Sizin də uğurunuzu gördüm. Sizi səmimi qəlbdən təbrik edirəm. Burada əyləşən qonaqlar onsuz da yetərincə layiq olan sözləri istifadə edirlər sizin üçün. Mən də səmimi qəlbdən təbrik edirəm. Uğurlarınız bol olsun. Thank you.
Səadət qazandım. Sədaqət çıxır. Qazaq yerinin ən gözəl qızı idi. Sədaqət. Ədi, yadıma çıxır. Gözəlliyi adamı çaşdırır. Bağışla. O gözəl həm mahnı oxuyabilir, həm də şiir deyəbilir. İndi söz sizindir. Çox sağ olun, əzbəlim. Çox dəyərli gözəl sözlərinizə görə millətlər alın. Burada gələn təzə qonaqlarda təzə simalarını görürüm. Hər birini salamlayıram. Hər biri bugün bu gözəl, gözəl xanımımızın, ziyalı xanımımızın işığına toplaşıldı. Təbrik edirəm sizi Tarix xanım. Məni Mahir xanım dəvət edən çox təsir olsun burada yoxdur. Allah ona da şəfa versin, deyir çubqasın. Sənətdə problem var, hamımız arzu edək, o da tezə sağalsın. Bizim sıralarımıza qoşulsun inşallah. Bu məclisə artıq mən o qədər öyrəşmişəm ki, inan əzbərim. Bütün işlərimi kənara qoyub gəlməyə bilmirəm, inan sağlam. Uşaqlar deyir, nə qədər məşəriz, ənaq orada işləmi seyir, deyirəm ki, olsun. Orada mənə doğulma insanlar var ki, hansı ki onlar məni istəyirlər. Çox sağ olun. Tahirə xanım, bir daha yeni sizi təbrik edirəm. Yaradıcılıq imkanlarınız daha geniş olsun, daha kitablarınızın sayı çox olsun. Əsas kitabın sayı çoxluq o qədər önəmli deyil mənim ailəmdə. Laq bir kitabınızsın. Amma sözünüz yadda qalsın. Ən böyük xoşbəxtlik şairim odur ki, bir bəndə olsa, o yadda, bax görsə, o son sərbərin sözünü hamı deyir, deyir, güc, güc igidin biləyində pəhləvanın, güc igidin biləyində pəhləvanın, aslanın biləyində pəhləvanın, güc igidin, yox, igid yox, güc aslanın, güc aslanın biləyində, bizim, pəhləvanın gücündədir. Hər kəs gücündə çamasa, gücündən onun özündədir. Doğrudur. Həqiqədər. Deyir, vətəndaşı olmayana olmaz ölkə vətəndaşı. Çox misal çəkmək olan. Deyir, torpağı utsa da qaradızırlar, yenə qiyməti ölümdə saxlanırlar. Sonra deyir, torpağa düşməsin havayı birdən, çürək bol olursa basılmaz vətə səbəb olur. Yaxşıdır, ya da yaxşılar varmış. Yəni, sözlər, sözlər, alıyor sözlər. Bahadır kimlərdən nə qədər sizə misala çəkmək olan şairin, şairin xoşbəxti olmaqdır ki, onun bir misası, bir dərdi, bir sözü yadda qalsın. Azərbaycan şeirinin əsəmatını bütün dünyanı fəthedildi. Bütün Azərbaycanı dünyaya tanıtdı. Bugün də yenə hamı o sözə söykənir. Uşaqdan böyüyə heç şeiri bilməyən bir insanı qaldır ayağa bir şeirdir. Mütək Səmətunun el bilirik sən mənimsən. Yurdum, yuvam, məskərimsən, anam doğma vətənimsən, ağlarım Kürcandan, Azərbaycan. Yaşasın Azərbaycanımız və Azərbaycanımızın bax belə sözə dəyər bilən, qiymətli, necə deyim mən, gözəl, gözəl insanları, oğulları, qızları, qeyrətli. Bəli. Mən də istəyirəm sizi bir xoş olqata kötürüyüm. Çoxdan yazdığım bir şeir. Payız toylarında bir şey. Çünkü biz payızdan bu sabah. Ben de mahnı okuyayım. Işık asılasındayım. O şehir diyeceğim sonra. Okuyorum. Payız toylarında. O şehir çoktan... El o mahnı kim uşaklarım, kişi yüz ister. Oğlan uşaklarım, ben de dördü oğlum var. Hamısı her bir hizmet olur. Hamısı da çok inan Allah'a. Necə deyim, can edilən vətənə öz borçlarını dəqiq yerinə yetirir və hər bir hərbi xidmətdə olanda inan, mən də bir əsgər kimi silahla sarılıb sözümü elimizə ilə orada gelir. Şeir demişəm və həmin şeirləri inan uşaqlar yazır, deyir ki, komandir yazıb, deyir həmin oradakı hər bir analar yaxın olsun. Həmin o vaxtlarda mən o şeiri yazmışam, cazənizlə. Deyirəm, ömrə həyat verir, qəlbə yaraşır, payız şərlikləri, payız toyları. Məhəbbət sevgi ilə birgə qarışıq, birləşir insan, oğlanın, qızın qolları. Havalar soyuyur, əsir küləklər. Bağların bəhəri gülü saralır. Payızda yetişən dadlı meyvələr, süfrələr bəzəyir. Baxan həzz alır. Payız toylarının bir məramı da neçə sevən gəncin təmər daşıdır. Gəlin unutmayaq bir hikməti də həm gün həyatın ilk nübarıdır. Sevirəm elimin toy şənliyini. Axı onu da keçir hər qışın, yazın. Yadıma sarıram gəlinliyimi. Eh, nə tez ötüb keçdi ömür varalım. Bugünsə anayam, övlatlarım var. Ömrümü şam kimi əridirəm mən. Arzular bir deyib, o vaxt gül açar. Atası ilə birgə toylarım görəm. Hamının qisməti
Toy pay olsun, şəraflar süzülsün, qədəhlər dolsun, qar qaval səsindən ellər yorulsun. Xalqımın arzusu payız toyları, ömrə həyat versin, qəlbə yaraşı, payız şənlikləri, payız toyları. Sonra oxuyarsan. Xanım, bizim qəzetləyən fəalçılardan, gözəl şairədir, gözəl insandır, məclislərimizin yaraşığıdır. Bu gün onun da ürək sözləri var demək üçün. Sözsün Sahibə xanım. Sahibə xanım, sizi təbrik edirəm. Uğurlu olsun, şöyrlü olsun. Bir də sizin kitabınızdan bir iki misra oxuyacağım, çox qısa. Səni düşünürəm hər saat, hər an. Baxışın üzümdə əlin əlimdə. Qəlbimdə bahardır, çöldə xəzan. Bir nəfəl ulaşır indi dilimdə. Bu dəhlizdir, görən tərk etmir məni. Sevmək belə olur. Mən buradan bilim, bu qədər. Söz bildiysə, Kamilə xanımdır. Kamilə xanım bər başdan deyib ki, Azərbaycanda mən belə qeyrətli xanımı hamımıza tanıtmaq istəyirəm ki, bilirsiniz ki, insan var özü üçün yaşayır, insan var başqaları üçün. Bu yeganə xanımdır ki, Azərbaycanda mən deyirəm ki, öz böyrəyini çıxardıb verib gəlinə. Təşəkkür edirəm. Şeylər yazan insandır, xanımdır və biz onunla həmişə fəxriyyik. Buyurun, söz. Çox sağ olun, mən də sizə təbrik edirəm. Şeylərinizə baxdım, çox gözəldir. Biz mən də həyəcanlandım, anam şeylərini, mən də anamın yanında, Sizə uğurlar arzu edirəm. Allah sizi həmişə mükafatlandırsın. Allah bütün dostlar sizin haqqınızı, bütün gözəl sözləri deyir. Mən də sizə uğurlar arzu edirəm. Sağ olun. Sağ olun. Deməli, verilişimizin Şam Işığı verilişində Əziz Musa müəlliminlə biz Türkiyə qastronomunda bir yerdə olduğumuza görə, tanışlığımıza görə və bu işdə bizə səbəbkar təsisçimiz, bizi Türkiyədə tanıdan Aygün xanıma yazdığım olduğum şeiri sizlərə oxumaq istəyirəm. Biraz da tələsirəm danışanda, hamıya söz vermək istəyirəm, xasiyyətimdir. Qoy ömür yolların nura boyansın. Gözəl şairə bacım Aygün Hüseynin ad günündə münasibətilə bu şeiri yazmışdım. Üzünün nurladan ismətin ardır. Ömrün çiçək açan güllü bahardır. Adında ay sözü, gün sözü vardır. Sən ayın günəşin, özü sən ay gün. İlahi eşqi ilə döyünür qəlbin. Səni hifz edən, qorusun Rəbbim. Səni hifz etsin, qorusun Rəbbim. Sevgi məhəbbətlə çağlayır qəlbin. Qaynar bulaqların gözü sən, ay gün. Qoy ömür yolların nura boyansın. Gəlinlik çırağın al əlvan yansın. Sevinclə, fərəhlə ömrün uzansın. Keçib patlayasan, yüzü sənə gün. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ Tahirə xanımın, deyirsiniz ki, tələbələrdə burada iştirak edin. Tahirə xanım güzel pedagog olduğuna görə, mən elə bilirəm ki, onun tələbələrinin deməyə sözü var. Bir söz tələbələrə verin. Buyurun. Əvvəl təzbir gələn hər bir qonaqlar sanmıyam. Tahir müəllimə bu həyat yolunda uğurlar arzu etsəm. Biz Tahir müəllimin sayəsində keçən qəbul imtihanında yüksək nəticə əldə elədik. Yəni onun bizə verdiyi bilik bizi
daha böyük zirvələr apardı. Bu gün o bizi kitab tərcüməsinə çağırdı və biz çox sevinirik ki, Tahran müəllim daim zirvələrdə olar. Peki, inşallah onun kitabları axarımızda olar və belə tədbirlər daha çox olar. Biz də böyük həvəslə gəlib belə tədbirlərə çıxış edirik və Tahran müəllimə hər zaman təşəkkür edirik. Uğurlu olsun, Tahran. Çox sağ olun. Kömənlik göstərdiyiniz üçün də çox sağ olun, uğurlarınız bol olsun inşallah. Çox sağ olun. Bugün səbətkarın qovunlarından bu şəkildə bir şey. Yəni, böyük Asif xanım uzaqdır. Mən elə bilirəm ki, hamısının adından o danışa bilər. Söz sizindir. Hamıca salam deyirəm. Hamıza xoş gəldin deyirəm. Bacımın uğuruna mən də sevinirəm. Sevinirəm ki, belə bir yazar yoldaşlarım var. Təbrik edirəm ona. Axarında olsun, kitabım. Ürəyində olan sözləri bütün kitaba götürmədim. Təbrik edirəm, hamıza salam. Daha bir gözəl xanım iştirak edir, gözəl şair iştirak edir. Onun yaradıcılığını həqiqətən adam vurulmaya bilirdi. Qadın, yenə deyirəm, o ürəkdəki hissi kişilərdə daha iqtabar verə bilir. Mən onun şeylərdə okuyanda həmişə Sadə xanımın belə diqqət yetirirəm ki, bu nə cür yazır, nə cür yaradır. O da ilahidən bir, yəqin ki, vergidir, ilahidən bir haydır. Biz ona həmişə qəzetimizdə də yer ayırırıq, bizim qəzetin müxbiridir, uğurlar artırırıq və mən elə bilə Tahirə xanımın kitabı haqqında onu deməyə daha çox söz var. Buyur. Çox sağ olun, təşəkkür edirəm. Mən də sizə öz növbəndən Tahirə xanımın təqdimat məclisindəyəm. Burada olan söz sənət insanı hamısına təşəkkür edirəm, bağlayıram. Eləcə də çox geniş danışmaq istəmirəm, çünki təbriklər deyildi və gözəl təbriklər deyildi Tahirə xanım haqqında. Mən də eləcə bu təbriklərə qoşuluram və Tahirə xanım bizə kəlmə demək istəyirəm. Yaxşı ki, varsınız, yaxşı ki, həyatda varsınız və gözəl şeylərinizə görə təbrik edirəm sizə. Var olun, siz də sağ olun ki, bu təbriklərsiniz. Sağ olun. Təşəkkürlər, ən gözəl şeylər. İndi isə sözü veririk səbəbkara. Hər birinizi salamlayıram. Dəvətimi qəbul edib gəldiyinizə görə sizə çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. İlham Çeşməsi qəzetinə başlayıram. Görürüm, əziz üsələrim üçün mühətlərdən təşəkkürünü bildirirəm. Eləcə də hər birinizə. Yəni, bu işinizi belə bir vaxtında mənə vaxtı aydınıza görə yəni, təşəkkür edirəm sizə. Yəni, mənim kitabımın Rusiyaya gəlməsində əlbəttə ki, uzun illərim yaradıcılıq məhsulu deyil. Çünki bilənlər bilir ki, mən yaradıcılığımı məhv eləmişəm. 8-ci sinifdən yazmağıma baxmayaraq, müəyyən səbəblərə görə mənim yaradıcılığım üstə olmayıb. Amma bu YouTube səhifəsinə qoşulduqdan sonra, yəni dostlarım belə deyəkdən, rəylərimdən sonra yaradıcılığımı inşaq elətdirmişəm. Bəzən də görsən, gənclik duyğusu ilə yazmışam, bəlkə də kənardan başqa cür görünüb. Amma o insan o içindəki hissi, həyəcanı əlbəttə ki, saxlaya bilmir, o nə baxsa yazmalıdır. Bir daha hamımıza yenə təşəkkürümü bildirirəm. Zəhmət çəkib mənim tədbirimə gəlmişsiniz və indi, əgər icazəniz olsa, kitabımdan bir şiir oxumaq istəyirəm. Buyur.
Kitab təqdimatını yenə də təntənəli surətdə qeyd edəyək və sizin o əziyyətiniz heç çox yerdə qalmasın. Sizə də ömür versin. Mən bir dəqiqə bağışlayım. Mənim üstadım Şabrandan zəng gəlmişdir. Birbaşa verilmişə qoşulmaqsı da maçlanmış olsun. Mən deyə bilmədim. Onun da hər bir üzə salamları var. Müəyyən səbəblərdən orada iştirak edə bilmədi. Amma məni təbrik elədi. Sizin də hər bir üzə yaxında iştirak edilməsə görə çox-çox həm onun adından, həm öz adından təşəkkür edirəm. Sağ olun. Və mənim arxamda durduğuna görə mənə belə deyək də, həm maddi, həm mənəvi cəhətdən dəstək olduğuna görə dayı oğlum Yusif bəy Gülməmmədov, onun ailə üzvləri hər biri buradadır. Onlara çox-çox dərin təşəkkür edirəm. Allah ona da uzun ömür versin. Allah sizin hər bir üzdən razı olsun ki, vaxt ayırıb mənim dəvətimi qəbul edib bu tədbirə gəlmişsiniz. Ziba xanım, sizin də ağzınıza sağlıq. Səsiniz həşər, uca zirvələrdən gəlsin. Sizlə bayan, Allah köməyin olsun. Çox sağ olun. Bütün gələn dostlarımın hər birinə yaradıcı olmaları arzulayın. Çünki biz hamımız sevirik. Hamımız sevirik sənin. Bizim məclisimiz davam edəcək. Amma rəsmi hissə bağlı oldu bu. Bundan da bağlayırıq. Gələn adamların hamısına can sağlığı, ömür uzunluğu.